Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız politoloq Elxan Şahin oldu. Elxan bəy, xoş gəlmişsiniz studiyamıza. Salamlayırıq sizə. Elxan bəylə biz son dövrlər ölkə daxilində baş verən siyasi proseslər, daha doğrusu hamını narahat edən cəbhə xəttindəki gərginlik barəsində və bunun arxasında duran siyasi məsələlər barəsində danışacağıq. Hamı belə anlaşılmaz haldadır, demək olar ki, İlham bəy. Nə baş verdiyini tam olaraq anlamaq çətindir. Bəlkə siz bizə kömək eləyəsiniz bunu anlamaqda. Nə baş verir? Məsələn, bir siyasi, bir hərbi tərəfi var. Hərbi tərəfin detallarına varmaq mənim üçün çətindir, çünki mən hərbi mütəxəssis deyiləm. Amma siyasi tərəfinə varsaq, görünür, Ermənistan hakimiyyəti itirdiyi mövqeyləri geri qaytarmaq istəyir. Çünki anlayırlar ki, Azərbaycan ordusunun cəbhə bölgəsində qazandığı müəyyən uğurlar, yəni strateji yüksəklikləri əldə etməmiz diplomatik masada da bizə uğur qazandıra bilər. Fikir verin, əvvəl heç kim Qərbdə və ya Rusiyanın özündə də Dağlıq Qarabağ ətrafındakı rayonlardan danışmırdı. Amma indi Qərb mətbuatda bu vaxtda yazır, bəzi Qərbli diplomatlar deyir, hətta bəzi Rusiya ekspertləri də deyir ki, Dağlıq Qarabağ ətrafındakı rayonlar boşaltmalıdır. Bu, Ermənistan bir təzyiq aləti kimi istifadə olunur. Ermənistan özündə də qarışıqlıqdır. Və Serj Sarkisyan Ermənistan prezidenti həm də ondan narahatdır ki, cəmiyyət soruşa bilər. Yəni, o yüksəklilər niyə Ermənistan ordusu itirdi? Təsadüfü deyir ki, Müdafiə Nazirinin 3 yüksək rütbəli generalını istefaya məcbur etdi. Yəni, bütün bunlar da ona gətirib çıxarır ki, Serj Sarkisyan son addım kimi agoniya içərisində görünür, cəbhə bölgəsində balansı öz xeyrinə dəyişmək istəyir. Çünki 2 gündür çox gərgin, kəskin atışma da gedir. Amma yenə deyirəm, Ermənistanın buna resursları çatacaq, çatmayacaq uzun müddətli belə savaş aparmağa. Çünki dünən də Ermənistan Müdafiə Naziri Seyran Ohanyan Moskvaya səfər etdi. Moskvada 5-ci təhlükəsizlik konfransı keçirilirdi. Və sonrakı açıqlamasına mən diqqət yetirdim. Belə bir ifadə işlədi ki, bəs Rusiya ilə danışıqlar prosesindədir silah və sursat alınması ilə bağlı. Amma Rusiya 200 milyon dollar verməlidir kredit üçün ki, silah alsın. O kredit məsələsinə hələ həll olunmayıb. Ona görə hər yerdən sıxışdırılır Ermənistan və sıxışdırdığına görə də düşünürəm ki, onun əvəzini cəbhə bölgəsində çıxmaq istəyir Azərbaycanla. Hər iki ölkənin prezidenti ABŞ-da olarkən, nüvə təhlükəsizlik samitində olarkən Azərbaycanda bir belə deyək, cəbhə xəttində bir gərginlik yaşandı və bunun acı nəticələri də oldu. Belə deyək, Azərbaycan bir neçə yüksəklik əldə etsə də bir xeyli itki verdi, eyni zamanda qarşı tərəfdə xeyli itki verməli oldu. Və indi də bu məlumat, bu cəbhə xəttində gərginlik o zaman yarandı ki, John Kerry-nin hər iki ölkə prezidentinə zəng vurmasından sonra. Bəli. Nəsə bir əlaqə ola bilərmi? Təşəkkür edirəm, bu da maraqlı mövzudur. Əslində, bəli, yəni hər iki prezident Amerika Birləşmiş Ştatlarında olanda və üz istəyirəm, Azərbaycan prezidenti elə Biden-dan görüşdə bu cəbhə bölgəsində gərginlik oldu və Biden orada vitse prezident Amerika açıq şəkildə söylədi ki, Azərbaycan ərazi bütövlüyünü və suverenliyini dəstəkləyirlər. Mən fikirləşirəm ki, dövlət başçısı, Azərbaycan dövlət başçısı Amerikada olarkən aydındır ki, Azərbaycan ordusunun hücuma keçməsi doğru olmaz. Əgər belə bir hücum planı var idisə, prezident Bakıda olmalı. Demək ki, müəyyən təxribat olub. Sadəcə düşünülüb ki, növbəti tərəfi, qarşı tərəfi təxribat etsə, ona elə bir əks hücumla cavab veriləcək, o gözləməyəcək bu əks hücum. Və məncə də elə də oldu. Və Rusiya tək başına vasitəçiliyə başladı. Bu, ən çox Azərbaycan üçün təhlükə buradadır. Doğrudur, Rusiya prosesində birbaşa qarışmır. Məsələn, Abxaziya, Osetiya və Donbas məsələsində olduğu kimi Dağlıq Qarabağ separatçı hələ ki birbaşa dəstək vermir. Amma biz bilirik ki, hələ ki gizləldi. Amma biz bilirik ki, Rusiya Ermənistan hərbi siyasi müttəfiqidir və Ermənistana dəstək verir. Və tək başına vasitəçiliyi göstərir. Əvvəlcə Putinin mətbuat katibi Peskov zəng elədi. Açıqlama verdi, üzr istəyirəm ki, atəşkəsin yenidən əldə olunmasına maraqlıdırlar. Sonra Rusiyanın xarici işləri Sergey Lavrov bölgəyə səfər etər iki dövlətdə. Medvedev gəldi başnazirləri. Yəni, Azərbaycan cəmiyyətində belə bir müəyyən hissəsində gözlənti yarandı ki, bəlkə Rusiya ədalətli həldə maraqlıdır, bəlkə Ermənistan hakimiyyətinə təsir edib Qarabağ ətrafındakı rayonları boşaltmağa arzulayıb. Amma mən Lavrovun və Medvedevin açıqlamalarına diqqət etdirdə gördüm ki, onun işarətçisi yoxdur. Lavrov nə dedi İrəvandakı açıqlamalarında? Dedi ki,
Praq üzr istəyirəm, Kazan prinsipini Ermənistan pozmuyub. Ermənistan pozmuyubsa, deməli Azərbaycanı nəzərdə tutur. Çünki Azərbaycan pozub 2011-ci ildəki danışıqlar. Halbuki Kazan prinsipinə bir çox maddələri bizim xeyrimizədir. Dağlıq Qarabağ ətrafındakı rayonlar boşaldılır. Qaçqınlar geri dönür, kommunikasiya xəttləri açır. Yeganə bizi razı salmayan məqam orada statusun müəyyənləşməsidir ki, biz onu sonra müzakirəsini lazım bilirik. Sonra Lavrov nə dedi? Dedi, bu cəbhə bölgəsindəki hərbi insidentlər araşdırılmalıdır. Buna da biz razı ola bilməliyik. Çünki nə qədər ki, bizim torpaqlar işğal altındadır, işğalçı təzyiq altında olmalıdır. Biz bu məsəl üçün dəfələrlə təklif olunub ki, snayperləri və ağır texnikanı geri çəkək. Biz buna razılaşmamışıq. Və yaxud bir başqa hədəsi, Türkiyənin hədələməsi, ki, Türkiyə güya qızışdırıb müharibəni. Bunu Rusiyalı rəsmilər tez-tez dilə gətirirlər və bunu Rusiyanın baş naziri Medvedev də bir neçə dəfə dilə gətirib. Bu ağ yalandır. Türkiyə bu müharibəni qızışdırmayıb. Sadəcə belə sözlər deməklə sanki onu göstərirlər ki, Türkiyə güya burada qarışıqlıq yaratmasıdır, Rusiya problem yaratmasıdır. Bu çox böyük yalandır. Gəlirik sizin sualınızın ikinci hissəsinə ki, Amerikanın dövlət katibi Kerrinin telefon zəngi nəyə dəyişə bilər? Çox təəssüf ki, Amerika administrasiyası prezident Barack Obama bu illərlə bu illərdə Cənubi Qafqazla çox maraqlanmadı. Qarabağ münaqişəsinə də diqqət yetirmədi. Və Rusiyanın təkbaşına vasitəsi mənim qeyd etdiyim kimi artıq Azərbaycanın maraqları əleyhinə işləyirdi. Ona görə Azərbaycanın maraqlarına o xidmət edir ki, digər iki həmsədir. Fransa və Amerika da fəallaşsın. Kerrinin zəngi bizim üçün bu mənada xeyirlidir. Düzdür. Bu zəng o demək deyil ki, münaqişənin həlli prosesi sürətlənəcək. Amma bu zəngin Rusiyaya da bir mesajı var ki, Kerri və Vaşinqton bununla Moskvaya mesaj göndərirlər ki, Cənubi Qafqazda biz də varıq. Fransa da müəyyən mənada aktivləşib. Ona görə də bizim əsas bu saat əsas məqsədimiz ki, Rusiyanı təkbaşına vasitəçi etməsin. Çünki Rusiya müəyyən mərkəzlər istəyirlər ki, burada sülhməramlı qüvvələrini yerləşdirərək. Elə bir addım atılsa bu Azərbaycan müstəqilliyə əleyhinə olacaq. Və sizə bir yaxın keçmişdən bir faktı xatırladım ki, əslində 90-cı illərin əvvəllərində də Rusiya çox çalışırdı ki, Qarabağda sülhməramlı qüvvələrini yerləşdirsin. O zaman bu prosesə biz necə mane olduq? 94-cü ildə ATƏT-in Budapeşt sammiti oldu. Bəli. Və orada qərar qəbul olundu ki, bir dövlət burada tək dövlət burada sülhməramlı qüvvələrini yerləşdirə bilməz. İndi də bu bizim əleyhimizdədir. Ona görə Amerika və Fransanın fəallaşmasını biz arzulayırıq. Bu Rusiyanın təkbaşına vasitəçiliyini bir qədər əngəlləyə bilər. Bəzi ekspertlərin fikrincə bu prosesin başlaması gözlənilən idi və yaxud da ki, artıq bir layihə şəklində baş verir bütün bunların. Çünki artıq Qərblə Rusiyanın qarşı-qarşıya durduğu bir çox layihələr artıq öz işini bitirib, son olaraq Suriya məsələsi də demək olar ki, öz işini bitirib. Yəni, ən azından Rusiya oradan geri çəkilməli oldu. İndi burada toqquşma və yaxud da ki, Ukraynadakı məsələlər də artıq bitmiş hesab olunur. İndi Cənubi Qafqaz regionunda toqquşmaların zamanıdır, deyirlər. Yəni, bu xüsusi əvvəlcədən planlaşdırılan bir işdir. Burada da Rusiya sözsüz ki, öz oyunları və yaxud da ki, Qərb istəyəcək ki, Rusiyaya qarşı çıxsın. Növbəti toqquşma burada baş verəcək. Nə dərəcə inandırıcıdır? Bilirsiniz, mən hesab etmirəm ki, indi başqa məsələlər həll olunub deyə diqqəti Cənubi Qafqaza yönətmək olar. Suriyanın problemi qalır. Amma mən həll olunub demədim. Yəni, artıq başa bitib. Yəni, mən sizi nəzərdə tutmam. Yəni, o fikirləri ifadə edənləri nəzərdə tuturam. Və yaxud Ukraynanı götürək. Ukraynada məsələn dünən yenə də atışma oldu sərhəddə və itkilər oldu. Bu o deməkdir ki, hər an orada da müharibə alovlana bilər. Amma başqa bir amillə razılaşıram ki, bəli, yəni Qərb-Rusiya qarşı durması var və bu qarşı durma dünyanın müxtəlif istiqamətlərində özünü göstərir. Azərbaycan Rusiya ilə normal münasibətlərə çalışsa da, daha çox Qərb ilə əməkdaşlığa üstünlük verir. Bizim enerji resurslarını da Qərb bazarlarına ünvanlanır. Bizim Türkiyə bizim hərbi strateji müttəfiqimizdir. Rusiyada müəyyən mərkəzlərdə bu razı salmır, qane etmir. Amma mən hesab edirəm ki, burada əsas amil məhz Azərbaycan olur. Çünki biz 22 ildir danışıqlarda iştirak edirik. Danışıqlar real bir nəticəyə gətirib çıxartmayıb. Bu illərdə ordu da güclənib. Nizamlı bir ordu yaranıb, xeyli silah sursatda milyardlarla dollar pul xərclənib, cəmiyyətin də sosial sifarişi var idi ki, nəhayət ki, biz ordumuzun uğurunu görək. Ordumuzun uğurunu görək, cəmiyyət buna susamışdı, belə deyək. Yəni, və fikir verin, həmin günlərdə də 2-6 aprel tarixlərində də cəmiyyət daha çox rayonların işğaldan azad olunmasını istəyirdi, hücuma keçirilməsini istəyirdi. Düzdür, hərbi nöqtəyə nəzərdən müdafiə naziri özü dəqiq bilirdi ki, harada necə hərəkət etmək lazımdır, amma bir sosial sifariş var və İtkiləri də götürsək, bəli, biz Azərbaycandan da xeyli şəhid oldu, qarşı tərəfdə xeyli insan itirdi. Amma fərq ondadır ki,
Azərbaycan cəmiyyəti psixoloji baxımdan bu itkilərə hazırdır. Çünki müharibə bizim torpaqlarda gedir. Ermənistan cəmiyyətinin bu itkilərə hazır olduğunu düşünmürəm. İki amili var. Birinci amili odur ki, həmin o Ermənistan vətəndaşları Ermənistanda həlak olunur, heç xan kəndində də həlak olunur, işğal etdiyi Ağdam, Füzuli və yaxud digər istiqamətlərdə həlak olur və bu Ermənistan cəmiyyətində narazılığa səbəb olur ki, onlar soruşurlar hakimiyyətə, bizim niyə övladlarımız Ağdamda, Füzulidə ölməlidir, bu bir. İkinci, əhalidə də fərq var, yəni biz 10 milyon olsa onlar 2 milyona heç çatmırlar, yəni bizim resurslar hələ ki var bu müharibəni davam etdirib torpaqları işğaldan azad etmək. Ona görə düşünürəm ki, bu atəşkəs Rusiyanın vasitəsilə indi əldə olunan bu atəşkəs kövrəkdir. Çünki neçə gündə ciddi şəkildə pozulur. Və düşünürəm ki, yaxın, bu mənim proqnozumdur, yaxın ay yarımda, iki ayda danışıqlar intensivləşməsə və danışıqlarda heç olmasa ilkin real nəticə əldə olunmasa, yay aylarında daha geniş miqyaslı biz toxuşmaların şahidi ola bilərik. Türkiyə prezidentinin Azərbaycana səfəri ilə bu hadisələrin hansısa bir bağlılığı ola bilərmi? Çünki özünüz də bilirsiniz ki, Türkiyə prezidenti Recep Tayyip Erdoğan iki dəfə Azərbaycana gəlmək istədi və hər ikisində də Türkiyədə bir terror hadisələri yaşandı və bunun da bir çox baxışlar Rusiya istiqamətlənmişdi. Çünki belə deyirdilər ki, Azərbaycanla Rusiyanın bir araya gəlməsini son dönəmlər Rusiya istəmir. İndi də Türkiyə prezidenti Azərbaycana gəldiyində cəbhə xəttində bir gərginlik yaşandı. Əlaqə ola bilərmi? Baxın, mən qeyd etdim ki, Rusiya və Ermənistan tərəfi ağ yalan şayə yayırlar ki, güya müharibəni Türkiyə qızışdırıb. Türkiyənin bu məsələdə əli var. Amma siz də doğru qeyd etdiniz. Türkiyə Cumhurbaşqanı Bakıya gəlir, cəbhə bölgəsində atəşkəs pozulub. Ya bu uşağa da aydındır ki, bunu qarşı tərəf bu təxribatı yaradıb ki, ümumiyyətlə həm qlobal forumun Bakıdakı qlobal forumun işini pozmaq Həm də Erdoğan səfəri ilə əlaqələndirmək bunu. Yəni, bu, əgər Azərbaycan belə bir qlobal forum keçirirsə və dünyanın liderləri Bakıya dəvət edirsə, sakitlikdə bir müddət maraqlı olmalıdır. Atəşkəs bozulursa, qarşı tərəf bunu edir. Düşünürəm ki, bu dəfə də, yəni, Türkiyə Cumhurbaşqanı səfəri ilə əlaqələndirməyə çalışdı, yəni, həm Rusiyadakı mərkəzləri, həm də Ermənistan hakimiyyəti. Amma yenə deyim, Türkiyə faktoru burada həddən artıq şişirdi. Burada kənar faktor varsa, bu da elə Rusiyadır. Çünki indi cəmiyyət sual verir ki, Ermənistan hərbi sursat azdırsa, necə oldu bu günlərdə yenidən bu atəşin miqyası artdı? Demək ki, şübhələr var ki, Rusiyadan gizli yollarla yenə də Ermənistan üzərində separatçılara silah və sursat verilib. Düzdür, kredit verməyib ələ, amma Rusiya dəstəyini yenə də verir məncə həmin o separatçılara. Ona görə düşünürəm ki, Türkiyə Cumhurbaşqanı indi səfər etdi, yekunlaşdırdı və Türkiyənin əsas həssas nöqtələrindən biri də Naxçıvandır. Bəli. Çünki bir ara Naxçıvanda atəş açmağa başladılar və Türkiyə xəbərdarlıq etdi Ermənistana. Rusiyaya da müəyyən mesaj edir ki, əgər Naxçıvana atəş davam etsə, onda 1921-ci ildəki qas müqabiləsi işə düşə bilər. Çünki Naxçıvanın təhlükəsində Türkiyə də təminat verir. Hətta gələcəkdə problem yarasa, Türkiyə hərbi bazalarının Naxçıvanda yerləşdirilməsi məsələsi də aktuallaşa bilər. Rusiya burada məsələni diqqətlə araşdırmalıdır. Çünki bu günlərdə mənə bir Polşalı bir jurnalist bir sual vermişdi ki, qorxmursunuz ki, Dağlıq Qarabağda, necə ki, Kırım və Donbasda peyda olur, Rus desantı peyda ola bilər. Mən 2014-cü də həmin desantçıları Donetskdə öz gözlərimlə görmüşdüm, necə binalara ələ keçirilir. Amma mənim cavabım belə oldu, həmin o Polşalı jurnalistə. Əgər Rusiyada kimlərsə bu qənaətə gələrlərsə ki, Ermənistan üzərində öz desant qüvvələrini göndərsinlər Dağlıq Qarabağa, onda həmin Rusiyadakı mərkəzlər anlamalıdırlar ki, Azərbaycana da Türkiyədən, Pakistandan, müəyyən ərəb ölkələrindən, İranın özündə yaşayan həm vətənlərimizə ciddi dəstək gələcək. Və iki ölkə arasındakı müharibə regional müharibəyə çevirəcək. Və bu müharibənin Şimali Qafqaza da inkişaf olunması ehtimalı artacaq ki, bu əslində Rusiyanın maraqlarına cavab verməməlidir. Bizim söhbətimiz o vaxta təsadüf edir ki, biz bugün 28 aprel tarixi Rusiyanın Azərbaycanı işğal etməsi günündə 100 ilə yaxın vaxt keçməsinə baxmayaraq yenə də Rusiya faktoruna və Rusiyanın regionu olan böyük təhlükəsi barəsində danışırıq bu günlərim. Belə bir fikirlər də var ki, proseslər davam etsə, Proseslər daha doğrusu ona hesablanıb ki, Azərbaycanın müstəqilliyinə Rusiya tərəfindən böyük təhdid ola bilər və yaxud da ki, böyük təhlükə ola bilər. İnandırıcı gəlirmi? Bilirsiniz, inandırıcı gəlmir mənə bir o qədər. Bəli, Rusiya böyük qonşudur, Azərbaycanı zaman-zaman təhdid edir, bizim torpaqları işğal edən dövlətin hərbi siyasi müttəfiqidir.
Amma indi 100 il əvvəlki dövrdə deyil, Azərbaycanın da özünün də müttəfiqləri var. Türkiyənin biz adını çox çəkirik. Türkiyə Azərbaycan hərbi siyasi müttəfiqdir. Əgər Rusiyadan biz təhlükənin miqyasının artmasını hiss etsək, mən düşünürəm ki, biz Türkiyə ilə yeni strateji əməkdaşlıq mərhələsinə keçməliyik. Hətta lazım gələrsə Türkiyənin hərbi bazalarının Azərbaycanda yerləşdirilməsi məsələsi də aktuallaşa bilər. Bunu Rusiyada da məncə anlayırlar. Yəni ağıllı adamlar anlayırlar ki, Azərbaycana təzyiq artırsalar, birbaşa Azərbaycana qoşun yeritmək 100 il öncəki ağılsız bir fikrə gəlsələr, qarşılarında Azərbaycanla yanaşı Azərbaycanın müttəfiqlərini də görəcəklər. Azərbaycanın müttəfiqləri Azərbaycana dəstək verəcək və bu yenə təkrar edəm, Rusiyanın itkiləri daha böyük olar. 2 il bundan öncəni götürün. Rusiya, Türkiyə və Ukrayna Rusiyanın strateji tərəfdaşları idi. 2 il keçib, ikisi də Rusiya ilə düşməndir. Rusiyanın siyasəti ucubatdır. Azərbaycan indi bütün bizim Rusiyanın siyasətinin qüsurlarına rəğmən hələ ki tərəfdaşlığını Rusiya ilə qoruyur. Amma Rusiya birbaşa separatçılara dəstək versə, prosesə müdaxilə etsə, həm Azərbaycanı itirəcək, həm də müharibənin genişlənməsinə, bura Türkiyənin, Pakistanın, Ərəb ölkələrinin qarışmasına özü bilə-bilə şərait yaradacaq. Rusiya regionuna nə istəyir ümumiyyətlə? Və konkret Azərbaycanda nə istəyir? Rusiya, Ermənistan Rusiyanın forpostudur. Amma Rusiya başa düşür ki, bölgə... Amma son vaxtlar Ermənistanda da bir bəzi küləklər əsməyə başlayır. O bir qədər görüntü xarakteri daşıyır. Çünki həmin o küləklər Rusiyanın, Ermənistan hakimiyyətinin siyasətini dəyişəmədi. Niyə? Rusiyanın Ermənistanda hərbi bazaları var. Sərhədini Rusiya qoşunları qoruyur. Fabrik və zavodları Rusiyanın əlindədir, əsas fabrik və zavodları. Pul istəyəndə Rusiya dilənməyə gedirlər. Yəni, Rusiyanın elə bir quberniyasıdır Ermənistan. Yəni, nə qədər Rusiya əleyhinə şüarlar səsləndirsələr də Rusiyanın təsir altına artıq çıxa bilməzlər. Çünki açarı özləri təhvil veriblər Ruslara. Bizdə situasiya fərqlidir. Rusiya anlayır ki... Fərqlidirmi? Yox, Rusiya anlayır ki, Azərbaycan bəli açar dövlətdir Cənubi Qafqazın və Azərbaycana təzyiqi artırmaqla Azərbaycan öz təsir dairəsinə salmaq olar və Amma Azərbaycan hakimiyyəti də, hakimiyyətində də xeyli ruspərəs var. Rusiya yönümlü insanlar var və bütün siyasətlərini hətta Rusiya ilə məsləhətləşən, yəni ən azından onları tətbiq etməyə çalışan insanlar var. Mən sizinlə razıyam, mən də özüm dərmişə qeyd etmişəm ki, Rusiyanın burada güclü 5-ci kolonu var. Amma belə şəraitlərdə, müharibə getdiyi şəraitlərdə həmin 5-ci kolon da özünü qorxaq kimi hiss etməyə başladı. Niyə? Çünki onlar da görürlər, Rusiya işğalçıya dəstək verir. Bizim arxamızda dayanan dövlət Türkiyədir. Yəni onlar milli və dövlət maraqları Rusiyanın maraqlarına qurban versələr, onlar artıq biz onları xain kimi də adlandıra bilərik. Ad-bad hətta. Ona görə onlar məsələn belə ağır mərhələdə, sınaq dövründə çəkilirlər kənara, çox üzdə olmurlar. Başqa məsələ ki, bəli, sakit şəraitdə onlar Rusiyanın maraqlarından da çıxış edə bilərlər, hansısa qanunlarını köçürüb Azərbaycan parlamentində də təsdiq elətdirə bilərlər və yaxud bizim hansısa nazirlərə yenə Rusiyada orden və medallar da verilə bilər. Amma bütün hallarda, yəni, bu saat çıxaq küçəyə və yaxud sorğu keçirək vətəndaşlar arasında, deyək, Türkiyə münasibətin necədir, Rusiya münasibətin necədir, elə böyük fərq nəticələr üzləşəcək, bizim özümüz də dəfələrlə bizim mərkəz belə sorğular keçib. Yəni, həmin o 5-ci kolon belə insanların əhval ruhiyyəsini kənara qoya bilməz. Yəni, necə təsəvvür edə bilərik ki, Rusiya separatçılara dəstək verib, biz də Rusiyadan kömək umaq, kömək istəyək. Bu, mümkün olan bir məsələ deyil. Çünki Azərbaycan dövlət, milli və təhlükəsizlik maraqları müstəqil siyasət yürütməyi Türkiyə ilə və tutaq Pakistanla, elə Səudiyyə Ərəbistan özü ilə də ki, hansı ki Ermənistanla diplomatik münasibətlər yoxdur, bunlarla sıx əlaqələrin vacibliyini diktə edir və düşünürəm ki, Azərbaycan hakimiyyətinin yuxarı eşelonunda oturanlar da bunu başa düşürlər. Amma o da fakt ki, mən sizlə razılaşıram, ətrafda bəli, Rusiyanın belə deyək, kobud edir, tulalar da çoxdur və o tulalar müəyyən proseslərə təsir etməyə də çox təəssüf ki, çalışırlar. Rusiya regionuna nə istəyir konkret bu suala? Və Azərbaycanda nə istəyir? Rusiya əlbəttə ki, istəyərdir ki, Azərbaycan da Ermənistan kimi onun təsir dairəsində olsun. Amma Ruslar özləri də anlayırlar ki, artıq... Yəni, tam istədiyi kimi təsir dairəsində deyil, belə desək daha doğru. Ümumiyyətlə, bu alınmayacaq da. Niyə? Çünki heç bir Azərbaycan... Amma kifayət qədər təsir dairəsi var burada. Harada var məsələn? Azərbaycanda. O, dediyim kimi, 5-ci kolon var. Amma təsir dairəsi tutar ki, hərbi əməkdaşlığımız bu dövlətlə yoxdur. İqtisadi ticarət mübadiləmiz güclü yoxdur. Hərbi bazalar Azərbaycanda yoxdur. Sonuncu var idi, onu da çıxartdılar Qəbələdən. Yəni, hansı yoluna və yaxud enerji resurslarımızı biz Rusiyadan yan keçməklə, Türkiyə üzərindən dünya bazarlarına daşıq. Ya elə bir əlində alət yoxdur ki, Azərbaycana təsir etsin. Yeganə iki alət deyəlim var ki, biri Qarabağdır, orada müharibəni qızışdıra bilər, amma ordu güclüdürsə, onun qarşısını almaq iqtidarında ola bilər.
İkinci də Rusiyada yaşayan azərbaycanlılar onları sıxışdıra bilər. Necə ki, vaxtilə gürcüləri Rusiyadan sıxışdırdı. Amma bu alət də indi artıq o qədər də güclü alət hesab etmir. Yəni, Azərbaycan hakimiyyəti istəsə, yəni bu Rusiyanın təsirlərini diqqətə almadan torpaqların geri qaytarılması məsələsində daha ciddi addımlar ata bilər. Çünki biz indi 4 gün müharibə oldu və belə cəmiyyətdə təsəvvür var ki, Rusiya təzyiq etdi, Azərbaycan ordusu əks hücumu dayandı. Amma mənə elə gəlir ki, əgər Azərbaycan ordusu təminatı olsaydı ki, hərbi nöqteyi nəzərindən bir neçə rayonu və yaxud Sərsəng su anbarını nəzarətə götürmək olardı, heç Rusiyanın təsir məsələsi diqqətə alınmayacaq. Sadəcə hərbi nöqteyi nəzərdən itkilərin sayı çox olmasın deyə elə bu strateji yüksəkliklərlə indiki anda kifayətlənə bilər. Rusiya demək bu indiki dövr üçün o qədər də böyük təhlükə deyil. Yəni belə Azərbaycan üçün. Azərbaycan yəni istəsə dəf edə bilər, istəyənə çata bilər Azərbaycan. Yəni bunu demək istədiniz? Bəli, yəni biz mənim qarşımda Çeçen nümunəsi var. Düzdür, sonradan Çeçenistanı nəzarətə götürdülər, amma kiçik Çeçenistan 90-cı illərin ortalarında böyük Rusiyaya meydan oxudu. Balaca savaşçı qruplarına. Əgər biz öz torpaqlarımızı azad ediriksə, daim Rusiya amilini düşünmək bizə mənfi təsir edə bilər ki, Rusiya qoymayacaq, Rusiya imkan verməyəcək. Bu faktoru kənara qoymaq lazımdır. Öz doğru bildiyin işi görməlisən ki, uğurlu bir nəticə əldə edəsən. Biz hər zaman Rusiya faktorunu, Rusiya təsirini, Rusiyanın 5-ci kolonunu Azərbaycanda düşünsək, gələn öndə torpaqların işğaldan azad olunması haqqında düşünməyək. Çünki Rusiya istəmir ki, həmin torpaqlar Azərbaycanın nəzarətinə qaytarsın. Çünki onda təsir imkanlarının biri əlindən çıxacaq. Bu onu istəyir, amma bizim istəyimiz axı fərqlidir. Amma şans yaranmışdı Azərbaycanın öz torpaqlarını azad etməsi üçün. Misal üçün, aprelin əvvəlində özünüz də qeyd elədiniz ki, bir sosial sifariş də var idi bununla bağlı. İndi də misal üçün, qarşı tərəf atəşkəsi çox ciddi cəhdlərlə pozur və belə deyək də, itkilərimiz də var bununla bağlı. Hətta vətəndaşlardan belə yəni, xoş xəbərlər gəlmir. Yəni, bəzi insanların kənd sakinlərinin vurulduğu barəsində, yaralandığı barəsində də məlumatlar gəlməkdədir. Yəni, bu niyə və sonda Azərbaycan bu imkan varkən, əgər Rusiyanın özünə təhlükə görmürsə, torpaqlarını azad eləmir və eyni zamanda sosial sifariş varkən niyə azad etmir? Sosial sifariş var, amma biz bilmirik ki, hərbi nöqteyi nəzərdən vəziyyət necədir. Yəni, ordunun hücum aparması üçün və qısa zaman kəsiyində bir neçələrin azad olunması imkanı varmı? Bunu biz hərbi mütəxəssis olmadığımıza görə dəqiq deyəmir. Amma mənə elə gəlir ki, əgər ordu rəhbəri əlində təminat olsa ki, qısa müddətdəki hücumla bir neçə rayonu azad etmək olar, məncə bu hücum əmri verilə bilər və Rusiya inanmıram ki, bu prosesə manosu sizə bir fakt deyim, misal üçün. Və fikir verin, il yarım öncə Ağdam səmasında helikopter vurduq və yaxud strateji yüksəklikləri indi ələ keçirmişik. Rusiya hər hansı bir bizə təzyiq etdi mi? Dedi mi ki, niyə o hərbi vertolyotu vurmuşsunuz, niyə strateji yüksəklikləri ələ keçirmişik? Yox. Çünki o da, orada da başa düşürlər ki, söhbət heç Pusat Xankəndinin geri qaytarılmasından getmir. Söhbət elə Dağlıq Qarabağ ətrafındakı rayonların azad olunmasından gedir ki, Rusiya da bu prosesə qarışa bilməz və necə ki, biz görürük son illər qarışmır. Ona görə yenə də deyirəm, tam imkan var ki, bəli, əgər hərbi nöqtəyə nəzərdən hesablanıbsa ki, irəliləyib az itkilərlə o torpaqları qaytara bilərik, Rusiya amili məncə burada önəmli rol oynamayacaq. O başqa məsələ ki, biz 5 rayonu azad etsək, bəli, tanklarımız Xankəndi istiqamətinə çıxsa, bəli, onda müəyyən ciddi təzyiqlərlə üzləşə bilər. Amma sizə deyim ki, heç bu saat bəlkə də Azərbaycan hakimiyyəti ordusunun heç o məqsədi də yoxdur ki, 5 rayonu azad edəndən sonra tanklarımız yürüşlə düz Xankəndin üzərinə keçsin. Əsas birinci mərhələ Dağlıq Qarabağ ətrafındakı rayonların boşaldılması. Bu bizə həm hərbi uğur gətirəcək, həm də masa arxasında bizim belə deyək də, sülh anlaşması, ədalətli sülh anlaşması imzalanmaq üçün bizə münbit bir şərait yaradacaq. Ermənistan prezidenti bəyan elədi ki, danışıqlardan bir dəfəlik imtina edir və şərtlər irəli sürdü. Bu şərtlər yerinə yetirilməyənə qədər danışıqlar masası arxasında oturmayacağını dilə gətirdi və bundan sonra bütün bu proseslər baş verdi. Mənə elə gəlir ki, Azərbaycan hakimiyyəti bütün bu baş verənlərdən diplomatik məsələdə, çərçivədə öz məqsədləri üçün də istifadə etməlidir, amma biz bunu da görmürük, Elxan bəy. Çünki Ermənistanın bu danışıqlardan çəkilməsini, eyni zamanda son baş verən prosesləri dünyaya səs salmaqla Ermənistan müharibə istəyir və Azərbaycan öz haqlı durumuna çatması üçün bundan istifadə edə bilər, amma etmir. Mən qeyd etdim, yəni Sarkisyan aqoniyyəsindədir, çünki cəmiyyətinə izah etməyib ki, o strateji yüksəklər niyə etirib.
geri qaytarmaq haqqında düşünür. Amma düşünmürəm ki, o deyəndə ki, Bloomberg agentliyinə müsahibəsində deyəndə ki, biz danışıqlardan çəkinir. Bax, fikir verin, sabah Rusiya prezidenti Vladimir Putin hər iki prezidenti Moskvaya dəvət etsə, çaksın qaça-qaça gedəcək Moskvaya. Ağzı nədir getməsin? Yəni, gedib öz ağasının əmrini yerinə yetirmək məcburiyyətində qalacaq. Onu sadəcə bir neçə gündə düşünürlər ki, Azərbaycan itkilərin sayını artırsın və sonra Sarkisyan cəmiyyətinə deyə bilsin ki, bax görürsünüz, biz də savaşa bilirik, biz də o qarşı tərəfi itkilərə məruz qoymuşuq. Ona görə belə bir şəraitdə mən sizlə razıyam. Azərbaycan həm diplomatik, həm də hərbi sahədə uğurlarını artırmaq haqqında düşünməlidir. Diplomatik sahədə olmalıdır ki, biz göstərməli ki, savaşı aparan indi atəşkəs pozan məhz Ermənistandır. BMT-də bu müzakirələrə biz müzakirələr də tələb etməliyik, müzakirələr başlasın. Hərbi nöqteyi nəzərində necə ki, biz 2-6 apreldə arxa cəhbələrində onların yüksəkliklərini, məntəqələrini, qərargahlarını vurduq. Düşünürəm ki, bizim əlimizdə olan silahlarla həmin əməliyyatları yenidən təkrarlamaq mümkündür. İndi nə baş verəcək İlxan bəy? Son proqnozu eşitmək istəyirəm. Bu proseslər, cəhbə xəttindəki proseslər nəyə gətirib çıxara bilər? Gözləntiniz nədir? Əgər ermənilərin təxribatı davam etsə, mən düşünürəm ki, ola bilsin yenidən Azərbaycan hərbi komandanı əks hücum haqqında əmr versin. İkinci bir tərəfdən düşünürəm ki, yaxın günlərdə yəqin Moskva çalışacaq ki, prezidentlərin görüşünü təşkil etsin və bu Rusiya paytaxtında olacaq. Amma bu görüşdən də mən real nəticə gözləmirəm. O deməkdir ki, yaxın gələcəkdə müharibənin baş verməsi ehtimalı yenidən artacaq. Və Rusiya yenə də tək vasitəçi olaraq qalır. İndi burada da Amerika və Fransanın fəallığından çox şey asılıdır. Hər ikisi çalışmalıdır ki, Rusiya burada tək başına vasitəçilik etməsin. Bunu Azərbaycan diplomatiyası çalışmalıdır. Əgər 3 əlsədir varsa, 3-ü 1 oyun oynamalıdır. Təşəkkürümü bildirəm İlxan bəy. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız politoloq Elxan Şahinoğlu idi. Biz ölkədə və daha doğrusu cəbhə xəttində baş verən son gərginlik və onun arxa fonda görünən siyasi məsələlər barəsində danışırdıq. Növbəti görüşlərədək aktual işini burada yekunlaşdırır. Salamat qalın.